Bu bir mənalıdır ki, biz dəfələrlə əvvəllər də sizlə bu arada söhbət eləmişik, kütləvi informasiya vasitələrində də kifayət qədər bundan bağlı məlumatlar paylaşmışıq ki, ümumiyyətlə, Elçin Süleymanovun bu cinayət hadisəsi ilə heç bir əlaqəsi yoxdur. 6 yanvar tarixində aşkar olunmuş meydin Nərmin Quliyevaya aid olduğu məlum deyil. Bu barədə Nərmin Quliyevanın qətlində təqsirləndirilən İlkin Süleymanovun vəkili Əli Baba Rızayev danışıb. O bildirib ki, aşkar olunan meydin boyu 1 metr 40 santimetrdirsə, Nərminin boyu 1 metr 20 santimetr olub. Üstəlik meydin qan qrupu ilə Nərminin sənədlərində olan qan qrupunun fərqli olduğunu deyən vəkil bunun ciddi araşdırmalar tələb etdiyini deyib. Ümumiyyətlə, bu 6 yanvar tarixdə aşkar olmuş bu meydin Nərmin Quliyevaya aid olub olmaması məsələsi də çox belə şübhəli bir məsələdir. Bu hələ 6 yanvar tarixdə Dondarquşçu kəndində belə cəmaat arasında belə bir fikir dolaşırdı ki, ümumiyyətlə, bu meyid Nərmin Quliyeva aid olan meyid deyil. Biz də təbii ki, bu istiqamətdə müdafiə tərəfi olaraq öz araşdırmalarımızı apardıq və mən olundu ki, bəzi faktlar meydana çıxdı ki, o faktlar doğrudan da bu yayılmış fikrin doğru olduğunu ortaya koydu. En azı bunu ehtimal eləməyə bizə əsas verdi. Buradan biri ondan ibarət ki, bu aşkar olunan meydin ölçüləri ilə bu Nərmin Quliyevanın ölçülərində tamamilə deməli, uyğunsuzluqlar var. Yəni aşkar olunan meydin ölçülərinin 10 yaşında olan bu uşağın ölçülərinə uyğun gəlməməsi, həmin ölçülərin bizim özümüzün riyazi hesablamalarımız var. Bu hesablamalarla müəyyən eləmişik ki, o meydin ümumiyyətlə uzunluğu 1 metr 40 santimetrdən uzun. Amma istintaqın ortaya qoyduğu məlumat bundan ibarət ki, uşağın Nərminin boyu 1 metr 20 santimetr olur. Yəni bu kifayət qədər ciddi bir fərqdir. Bu vaxt da bizi belə bir ehtimala inanmağa söhbət edir. Bundan başqa biz bütün Nərmin Quliyevanın tibbi sənədləri ilə məlumatlar əldə eləmişik ki, o tibbi sənədlərdən onun qanının 4-cü qrupa aid olduğu Amma meydin müayinəsi ilə bağlı, onun qan analizi ilə bağlı ortaya qoyulan nəticə ondan ibarətdir ki, meyddə olan qan 2-ci qrupa aiddir. Yəni təkcə bu iki fakt doğrudan da bu şübhələrin əsaslı şübhə olduğunu deməyə bizə əsas verirdi. Amma məhkəmə araşdırması zamanı biz başqa bir hadisələrlə üzləşdik. Belə bəlli oldu ki, ümumiyyətlə, bu uşağın valideynləri 6 yanvar aşkar olan bu meydə ümumiyyətlə baxmayıblar. Atası istisna olmaqla yaxın qohumların heç biri o meydə baxmıyor. Ki, bu meyd bizim uşağımızın meydidir, yoxsa başqa bir meyddir. Ana baxmayıb, nənə baxmayıb, digər əmilər, yaxın qohumlar, heç biri bu meydin Nərmin Quliyeva aid olub-olması ilə bağlı maraqlanmayıblar. Təkcə atası bildirir ki, o meydə baxıb və onun da ifadələri o qədər ziddiyyətlidir. Müəyyən etmək olmur ki, ümumiyyətlə, bu da doğrudan bu meydə baxıb, yoxsa baxmayıb. Bir halda deyir ki, 6 yanvar tarixdə mən bu meydi görmüşəm, deməli, gecə vaxtı, yanmış vəziyyətdə, üstü torpaqla ötürmüş vəziyyətdə 2 metr kənardan baxıb görmüşəm və bu uşağın nərminə aid olduğu, bu meydin nərminə aid olduğunu müəyyən etmişəm. Təbii ki, bu şəraitdə onun nərminə aid olduğunu müəyyən etmək mümkün deyil. Gecə qaranlıq üstü, meydin üstü torpaqla ötürmüş vəziyyətdə, çünki o yanan vəziyyətdə aşırılındı və qonşular onun torpağının üzərinə torpaq döküblər ki, bu alovu söndürsünlər. Yəni, belə bir şəraitdə uşağı görüb tanımaq, bunun nərmin olduğunu müəyyən etmək mümkün deyil. Amma başqa bir halda deyir ki, mən ümumiyyətlə 6 yanvar tarixində onu görməmişəm, ondan bir gün sonra 7 yanvar tarixində moruqda mən uşağın meydini görmüşəm. Bir halda deyir ki, mən onun sifətindən tanımışam. Başqa bir halda deyir ki, ayaqqabısından tanımışam. Yəni, belə bir yayğın, qeyri-müəyyən cavablar verirlər. Və belə çıxır ki, heç atası da lazım səviyyədə. Uşaq baxmıyor və uşağın doğrudan da kimliyi müəyyən edilmiyor. Doğrudan da Nərminin meydidir, yoxsa başqa bir meydidir. Yəni, bu məsələlər, yəni valideynin özünün, yaxın qohumların meydə baxmaması, atasının özünün də belə ziddiyyətli ifadələri bu fikri daha da möhkəmləndirir. Yəni, belə çıxır ki, ümumiyyətlə, nəinki bu adamlar meydə baxmıyorlar, heç bu meydə baxmaqda da maraqlı olmuyorlar. Yəni, bu meydə aid olan meydi, onların uşağının meydi yoxsa yox. Bu məsələ bizi çox
şübhələndir. Belə çıxır ki, ümumiyyətlə, bu meyit doğrudan da ona aid deyil və hətta valideynlərə də məlum olub ki, bu meyit Nərmin Quliyevə aid olan meyit deyil. İndi bu istiqamətdə də bizim təbii ki, müəyyən araşdırmalarımız olacaq.